Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Milli Şura və AXÇP oktyabrın 8-inə Bakı şəhər icra hakimiyyəti önündə aksiya keçirməyi planlaşdırır. Aksiyacılar sərbəst toplaşmaq hüququnun bərpasını tələb edəcəklər. Milli Şura və Azərbaycan Xalq Cəbhəsi partiyası oktyabrın 8-də Bakı şəhər icra hakimiyyəti önündə aksiya keçirəcək. Aksiyacılar sərbəst toplaşmaq hüququnun bərpasını tələb edəcəklər. Biz Bakı şəhər icra hakimiyyətinə məktub təqdim edib sərbəst toplaşmaq haqqımızı tələb edəcəyik. Sərbəst toplaşmaq azadlığının təmin edilməsi bütün problemlərin açarıdır. Bu bizə etirazımızı bildirmək hüququmuzu təmin etmək üçün lazımdır deyə Əli Kərimli bildirib. Milli Şura sentyabrın 28-də miting keçirmək istəyirdi. Bunun üçün onlar Bakı şəhər icra hakimiyyətinə məktub göndərmişdilər, lakin qaynedici cavab ala bilməmişdilər. Yapın icra katibi Əli Əhmədov Milli Şuranın oktyabrın 8-də planlaşdırdığı aksiyaya münasibət bildirib. İcazəsiz aksiya keçirənlərə xəbərdarlıq edib və icazəsiz hər hansı hərəkətə yol vermək olmaz deyib. O həmçinin əlavə edib ki, AXÇP və Milli Şura Lökbətanın uzaqlığını bəhanə gətirirlər, hətta vaxtı ikən biz də orada miting keçirmişik deyə Əli Əhmədov əlavə edib. Hakim Yeni Azərbaycan Partiyası sədrinin müavini icra katibi Əli Əhmədov AXÇP və Milli Şuranın oktyabrın 8-də Bakı şəhər icra hakimiyyətinin qarşısında planlaşdırdığı aksiyaya münasibət bildirib. O deyib ki, AXÇP və Milli Şura Lökbətanın uzaqlığını bəhanə gətirməsinlər, vaxtı ikən YAP-da həmin stadionda miting keçirib. Yapın icra katibinin sözlərinə görə, Milli Şura və AXÇP mitingi insanların kütləvi olduğu yerdə keçirməklə özlərinin sosial bazalarının çox olduğunu göstərmək istəyirlər. Miting keçirmək üçün ən yaxşı yer stadion olar, nə qədər adamları var, Lökbatana, stadiona dəvət etsinlər, deyə Əli Əhmədov bildirib. Milli Şura sentyabrın 28-də miting keçirmək istəyirdi. Bunun üçün onlar Bakı şəhər icra hakimiyyətinə məktub göndəriblər, lakin qaynedici cavab ala bilməyiblər. Milli Şura Bakı şəhər icra hakimiyyətinə miting keçirmək üçün paytaxtın mərkəzi hissələrində 3 yer təklif edib. Bakı şəhər icra hakimiyyəti isə bunlardan heç biri ilə razılaşmayıb. Aksiyanın Lökbatan qəsəbəsinə keçirilməsini təklif edib. Milli Şura isə bu təklifi qəbul etməyib. Deputat Rəfail Cəbrayılov mandatından imtina etdi. Sabah MSK məsələni müzakirəyə çıxaracaq. Deputatın borçlandığı şəxslər artıq məhkəməyə müraciət ediblər. Baş prokuror Zakir Qaralov Rəfail Cəbrayılov haqda xüsusi qərarlar çıxartdıqdan sonra baş prokurorluqda araşdırma aparılacağını deyib. Mərkəzi Seçki Komissiyasının deputatlıqdan imtina barədə Rəfail Cəbrayılovun məsələsinə sabah oktyabrın 2-də baxacağı gözlənilir. Mərkəzi Seçki Komissiyasının deputat Rəfail Cəbrayılovun fəaliyyətinə xitam verdikdən sonra onunla bağlı məsələ müzakirə olunacaq. Deputatın borc aldığı şəxslərsə artıq məhkəmələrə müraciət ediblər. Bu barədə Zakir Qaralov məlumat verib. Prokuror məhkəmədə Rəfail Cəbrayılovun dələduzluq və ya digər cinayət törətməsi müəyyən edilərsə, barəsində xüsusi qərarlar çıxarılıb prokurorluğa göndəriləcəyini, daha sonra baş prokurorluqda araşdırma aparılacağını deyib. Qadın və uşaqların hüquqlarını müdafiə edən bəzi qeyri hökumət təşkilatları Zümrüd Yağmur və qızının hüquqlarının qorunması üçün baş prokurorluğa müraciət edib. Zakir Qaralovun sözlərinə görə, Zümrüd Yağmurun və qızının mövqeyini öyrəndikdən sonra qanun çərçivəsində qərar qəbul olunacaq. Qadın və uşaqların hüquqlarını müdafiə edən bəzi qeyri-hökumət təşkilatları Baş Prokurorluğa AXÇP-nin keçmiş sədr müavini Fuad Qəhrəmanlının ailə üzvlərinə qarşı törətdiyi işgəncələr, ağır xəsarətlər yetirməsi ilə bağlı onun cinayət məsuliyyətinə cəlb olunması üçün müraciət ediblər. Bunu Baş Prokuror Zakir Qaralov jurnalistlərə açıqlamasında bildirib. Onun sözlərinə görə, həmin müraciət hazırda Baş Prokurorluqda baxılma mərhələsindədir. Qaralovun sözlərinə görə, ilk növbədə zərər çəkmişlərin həm həyat yoldaşının, həm də azyaşlı qızının rəsmi mövqeyini öyrənəcəklər. Bundan sonra qanun çərçivəsində qərar qəbul olunacaq. Yazıçı Zümrüd Yağmur GHT-lərin onun adından prokurorluğa müraciət etməsini hiddətlə qarşılayıb və GHT-lərə Gəncə, Tərtər, Nardaran hadisələrində həbs olunanların haqlarını müdafiə etməyi tövsiyə edib.
Yazıçı Zümrüd Yağmur qeydlərin prokurorluğa müraciətini şərh edib və bu oyuna son qoymağa çağırıb. Yazıçı baş verən bu prosesləri rəzil və iyrənc mənzərə adlandırıb və hüquqlarını qoruyan qeydlərə sual ünvanlayıb. Stat. 14 yaşlı qızım Sənay küçədə döyüləndə Azərbaycan hakimiyyəti cinayət tərkibi olan döyülmə faktını 15 günlük cəza ilə ört-basır etməyə çalışdı. İndi prokurorluğa müraciət edən qeydlər o zaman haradaydı? Onlar düşünməsin ki, məni və qızlarımı oyunlarına alət edəcəklər. QHT-lərə də deyirəm ki, indiyənə qədər gəncə tərtər nardıran hadisələr olub, bugün yüzlərlə insanı şərləyib həbs edənlər haqda niyə baş prokurorluğa müraciət etməyiblər? Niyə adı Azərbaycan Gestaposu səviyyəsinə qaldırılan bandatı ilə bağlı hər hansı araşdırma aparıb Zakir Qaralova təqdim etməyiblər? Statın sonu. Oktyabrın 12-sində Müsavat Partiyasının növbəti 9-cu qurultayı keçiriləcək. Qurultaya hazırlıq üzrə Təşkilat Komitəsinin məlumatına görə bütün hazırlıq işləri başa çatdırılıb. Müsavat Partiyasının hazırki başqanı Arif Hacılı isə yenidən partiya başqanlığına namizədliyini irəli sürüb. Müsavat Partiyasının hazırki başqanı Arif Hacılı yenidən partiya başqanlığına namizədliyini irəli sürüb. Bu barədə Arif Hacılı özü məlumat yayıb. Müsavat Partiyası başqanlığına namizədliyimi irəli sürdüm. Sabahdan seçki kampaniyasına başlayacağım. Platformamı elan edəcəm. Bakıda və regionlarda qurultay nümayəndələri ilə görüşlərim olacaq. Əsas hədəfimiz şəffaf, nümunəvi bir qurultay keçirmək, cəmiyyətdə yeni seçki ənənələri təqdim etməkdir, deyə Arif Hacılı bildirib. O həmçinin əlavə edib ki, qurultayda seçkilər, səs sayma prosesi tam şəffaf, müşahidəçilərin, jurnalistlərin nəzarəti altında keçiriləcək. İnternet televiziyalar vasitəsilə canlı yayımlanacaq. Azərbaycan siyasi partiyalarının tarixində ilk dəfə namizədlərin debatı olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.